bağışlayansan, bağışlamağı sevirsən, məni bağışla. Allahım, mənə verdiyin nimətin tükənməsindən, verdiyin uğurun dəyişməsindən, qəfil qisas almağından və bütün qəzəbindən sənə sığınıram. Qəlbləri çevirən Allahım, qəlblərimizi sənin itayətinə yönəlt. Allahım, pis əxlaqdan, yaramaz əməllərdən və fikirlərdən sənə sığınıram. Ey qəlbləri döndərən, qəlbimi dinin üzərində sabit et. Ey qəlbləri döndərən, qəlbimi dinin üzərində sabit et. Allahım, bütün işlərdə aqibətimizi yaxşılaşdır. Rüsvayçılıqdan və axirət əzabından bizi qoru. Allahım, acizlikdən, tənbəllikdən, qorxaqlıqdan, paxıllıqdan, qocalıqdan, sərt olmaqdan, qəflətdən, ehtiyacdan, rüsvayçılıqdan, miskinlikdən, kasıbçılıqdan, kafirlikdən, asilikdən, ixtilafdan, nifaqdan, lovğalıqdan, riyakarlıqdan, karlıqdan, lallıqdan, divanəlikdən, cüzamdan və pis xəstəliklərdən sənə sığınıram. Allahım, sən məni gözəl biçimdə yaratdın, əxlaqımı da gözəl et. Allahım, mən özümə çoxu zülm etmişəm, günahları yalnız sən bağışlayırsan. Özün günahımdan keçməklə məni bağışla və mənə rəhm et. Həqiqətən sən bağışlayansan, rəhimlisən.